Hamıya salam, hər birinizə dadlı mətbəximdə xoş gördük. Bugün sizlərə qışa hazırlığı üçün pomidor kebabı hazırlayıram. Mən pomidorlarımızı öncədən yuyub təmizləmişəm. Bankalarımızı da həmçinin 1 kilogramlıq və 750-800 gramlıq bankalardan istifadə edirəm. Kebabda dəfnə yarpağı və yumru qara istiyotdan da istifadə edəcəyəm. Öncə gördüyünüz kimi geniş bir qaba qaynar-qaynar su əlavə edirəm. Su qaynar olmalıdır. Suyu qaba əlavə etdikdən sonra pomidorlarımızı suya əlavə edirik. Suya əlavə etdikdən sonra ağzı bağlı şəkildə bu formada 15-20 dəqiqə gözlədirik. 20 dəqiqə keçdikdən sonra artıq gördüyünüz kimi su soyuyub, pomidorlarımızın qabıqlarını bir-bir təmizləyərək bankalarımıza əlavə edirik. Pomidor kebabında mən qara istiyot və dəfnə yarpağından istifadə etdim. Sizlər istəsəniz acı biberdən istifadə edə bilərsiniz, yaxud da sadə də hazırlaya bilərsiniz. Gördüyünüz kimi çox asanlıqla qabıqlar üzərindən soyulur. Mən gördüyünüz kimi sadəcə pomidorları yuyaraq isti suya əlavə etdim. Yəni üzərindən öncədən dəliklər açmadan hazırladıq. Bu qayda ilə bütün pomidorlarımızı soyub bankalara əlavə edirik. Hər bankaya bir dəfnə yarpağı 3-4 ədəd yəni yumru qara istiyot əlavə etdim. Bu şəkildə bütün bankalarımızı doldurduq. Gördüyünüz kimi bir daha göstərim ki, pomidorun artıq hissələrində çıxartdıq. Qabıqlarını da soyduq. İndi də üzərindən duz əlavə edirəm. Qapaqlarımızı da öncədən sterilizə etmişik. Mən həm rezvalı, həm də kiloluq bankalardan istifadə etdim. Hər ikisində çox gözəl şəkildə kebablarımız qışa qalacaqdır. Siz istəsəz duzunu az da əlavə edə bilərsiniz. Duzunu əlavə etdikdən sonra bankalara qapaqlarını qoyuruq. Yəni möhkəm bağlamırıq, sadəcə gördüyünüz şəkildə üzərlərinə qoyuruq. Bankaya əlavə etdiyimiz pomidorlar qaynayarkən birazca suyunu bıraxdıqdan sonra yumşalacaq. Yəni qapağı əgər ağzına düz oturmazsa da bundan narahat olmayın. Qazana su əlavə etmişik, qoymuşuq isinsin. Çox su soyuq olmamalıdır. Pomidorlarımız hələ də ilıq olduğu üçün ilıq suya da bankalarımızı əlavə edirik. Bu şəkildə tam 20 dəqiqə qaynadırıq. Su qaynamağa başladığı andan, yəni dəqiqəni tuturuq, 20 dəqiqə qaynadırıq. Artıq bizim suyumuz qaynayır. Mən əlavə olaraq balaca bankalarda da hazırladım. Dəyərli izləyicilərim, bankalarımız hazırdır. 20 dəqiqə keçdi. İndi də qapaqlarını bağlayacağım. Amma öncə digər kiçik bir bançada hazırladığım kebabı digər böyük bançaların üzərinə əlavə edəcəyəm. Pomidorlarımız suyunu bıraxıb yumşaldığı üçün bankamız boş qalmasın deyə digər bankanın pomidorlarını bankalar arasında bölüşdürürəm. Sizlər də bu qayda ilə hazırlaya bilərsiniz. Pomidorları çox basaraq əzmək lazım deyil. Sadəcə boş qalan yerlərindən pomidorları əlavə edirik. Gördüyünüz kimi pomidor tam gəldi. Yəni kiçik bançadakı pomidorlar digər bankalara tam gəldi. Suyunu da həmçinin əlavə edirəm üzərindən. Bankalarımızın indi ağzını bağlayırıq. Gördüyünüz kimi öncə rezbalı bankaların ağzını bağladıq. Yan yıxırıq. Əlimizə su dəyməz ağzına. Deməli, çox gözəl şəkildə bankamız bağlanıb, tərs çevirib, bir neçə dəqiqə bu formada gözlədirik. Siz əgər fikir vermişsinizsə, bankanın qapağında rezin var. İsti dəydikdə bu rezin yumşalaraq bankanın ağzının yaxşı bağlanmasına kömək edir. Ona görə də belə tərs çevirərək bir neçə dəqiqə gözlədirik. Nə digər bankalarımızın ağzını maşınla sıxırıq.
Hər iki halda, yəni hər iki formada çox gözəl qalacaqdır pomidor çabablarımız. Bu qayda digər bankalarımızın dağısını bağladıq. Bu şəkildə isti adyal arasında gözlətmədən hazırlayıb qaranlıq sərin yerdə qışa saxlaya bilərik. Gördüyünüz kimi pomidorlar da çox gözəl şəkildə qalıb, açılıb dağılmadan sizlər də bu qayda ilə hazırlayın. Qışa tədarükünüzü görün. Bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videolarımızı sonuna qədər baxmağı, öz fikirlərinizi yazmağı unutmayın. Hələlik.